Nə də budur. O penalti təyin olunmalı idi mə? Bu penalti təyin ə, Çodur, o cür təyin penaltini təyin edən hakimləri və vardı əyləşəni uzun müddətə insifayata göndərmək lazımdır. Mən sənimdirəm. 1-dən sonra mən oyuna baxmamalıyam. Həm çünki baxıram ki, artıq burada kənar amillər var. Nə o penaltikəhalba lazımdı, nə Qurban Qurbanov olanda çamaxı futbol oynuyurdu. Sən deyib komandanı sındırırsan. Məqsədin nədir, hədəfin nədir, fikrindəki nədir? Orda heç bir tam məqsəd yoxdur. Artıq o. sonra Azərkeç üçün oyun qalmır. Niyə yəhsə qalmır, qalmır? Niye onda? Onda niyə e, Qurban Qurbanov 1-2 dəfə belə bir hərəkət edə bilmişdi? Ee, bütün ölkə bütün dünya gördü ki, orada penalti yoxdur. Nə demədi ki, vurun kənarına. Ona görə tənqid də olundu axı. Və belə orada qalmayır məşçi məncə müdafiə. Məndə Qurban Qulun da günahı yoxdur. O demək ki, getir. Hakimlər onu pis yerdə qoyurlar. Ən hətta vənddə hakim səhvdir. Qurban qoydu deyir ki, getmişə. O bax. qədər açıqgör müdafiəçi açıq şəkildə topu vurub çıxardır ki, yəni buna bilmirəm Elçin Məsyev idi var da. FIFA kimi beynoxal qonunlar idarə eləyir bu adam. Bu necə bunu dəyərləndirə bilmədi? Penalti təyin elədilər. Açıq-aşkar adilliyib topu. Bax, fikir verin. Hop, nən nəsas götürdülər. Bax bu o demək ki, Cavidgəlin hər <laughs> dəfə deyəndə məndən incil yetişmir bələ. Hazır deyil. Nə olsun? E, Kaşruk yığıldı, uçdu getdi. Onun ayağının altından topu vurub çıxatdı da müdafiəçi. Burada penaltıni elədilər. Baxın. Mən fikirləşirdim ki, var müdaxilə eləcək. Vardan bir səs də ora çıxmadı.